Hər kəsə salam, soyuq, küləkli şənbə günündən hər kəsi salamlayıram. Necəsiz qızlar? İnşallah yaxşı olasız. Mən də sorsaz, mən də şükür Allah, yaxşıyam. Gəldim dedim sizin güllərin ətrafında birinci salamlayım. Sonra da keçək uşaqların otağına. Dünənləri uşağın, yəni oğlumun matrasını təmizlədim. Niyə təmizlədim? Çünki gecə şokolad yiyəndə qoyub döşəklə matrasın arasına və şokolad bütün yayılmışdı matrasın üzərinə. Əvvəlcə soda tökdüm, soda ilə gördüm, sürtdüm, gördüm ləkə getmir. Nə yaxşı ki, məndə Faberlic-in o xalça təmizləyən məhsulu var idi, onunla qəşəncə nə sürtdüm yaxşıca. Bəzi bir iki yerdə var ki, onu görmədim, yaş idi deyə fikir vermədim, indi onu da yenə yaxşıca sürtəcəm. Yaxşı sürtəndən sonra beləcə plisosladım, matrası götürdüm, yəni hər tərəfini Faberlic-in məhsulu ilə hər tərəfini sürtdüm, kənarlarını, arxasını, altını, sonra dikinə sax qoydum ki, qurusun. Matrası qaldırandan sonra yenə taxtın üzərinə hər tərəfini plisosladım, nəm əski ilə hər yerini sildim ki, toz olmasın. Dedim, matras quruyana kimi elə bunu da əldən çıxardım, həm də o vaxta kimi dikdə quruyacaq. Axşam artıq gec idi, saat deyəsən 9 idi, matras şükür Allah ki qurudu, yəni otaqlar isti olduğu üçün yaxşı tez qurudu. Taxtım yerinə belə təmiz, lap ürəyimcə oldu. Sonra da keçdim qonaqtanı tostoranlamağa. Yəni bütün otaqları tostoranadım, sadəcə olaraq onları videoya almadım, ancaq qonaqtanı sizlər üçün videoya aldım. Demək, qızlar, səhərsi gün mənim ürəyim yəni xingal çəkdi, yəni hava soyuq olduğu üçün xingal istədim. Toyuğum var idi, toyuğun döşəti var idi, onu götürdüm, ət maşından keçirdim, qoydum bişməyə. Soğanlar da uzun soğuq doğradı. Ətim qıymam artıq hazırdır, burada da soğanım hazırdır, burada toyuq pişir, bir dənə qabları yuyum, başlayaq xəmir yoğurmağa. Burada mən artıq xəmiri yoğurdum, amma o kadrı düzdür videoya almışdım, sadəcə olaraq bilmirəm niyə o həmin video silindi məndə, ona görə o kadrı qoya bilmirəm, sizə çəkə bilmirəm, amma adicə xəmirdir, yəni gözə yarı un götürdüm, bir duz döktüm və apardığı qədər un. Çox yumuşaq, yəni ki xəmir olmur, belə yaxşı xəmirdir. Yəni, elə xəmir elədim ki, yəni onu aça bilim, mənə rahat olsun. Yumurta vurmadım, dedim təpitmə eləyəcəm. Ona görə də əlavə eləmədim. Həm də evdə yumurta olmadığı üçün hava da soyuq, düşməyə, bayra düşməyə də ərindim. Ona görə vurmadım yumurtanı.
Xəmir hələ yayıram. Burada hələ bu qədər xəmir yaymalıyam. Bunun üstünü örtüm. Bu qalsın. Buranı da açdım. Burada qoyuram. Burada da 1, 2, 3, 4, 5 dənə burada. 6-cısı orada. Hələ yayın görüm içində nə çıxacaq. Açdığım yuxaları indi təftim eləyirəm. Hər iki tərəfini. Təftimələr hazırdır. İndi bunları hamısını kəsim. Kim istəyir rob şəklində, kim istəyir. Kimə necə rahatdır, elə də kəssin. Mən məsələn 3-3 götürəcəm, belə kəsəcəm. Su qaynamaq üzrədir. Biraz duzunu da tökürəm. Onu özünüz təyin edəcəksiniz. Misal üçün aşa nə qədər necə eləyirik? Bax elə. Qızlar, deməli burada su qaynayandan sonra xəngəl bax belənçinə yavaş-yavaş boşaltdım suyun içərisinə və hər dəfə qarışdırdım ki, xəngəllər yapışmasın. Xəngəllər bişəndən sonra mən də ləyənlə götürdüm, tökdüm başqa bir ləyənin içərisinə ki, suyu da süzülsün, suyu qalmasın. Bax belənçinə ləyənlə götürdüm, süzdüm. Serviz eləyirəm. Yəni əvvəlcə xəngəl, soğan, bir də üzərinə toyuq ətindən vurdum. Üstünə də ki, kim istəyir sarımsaq qatıqla yeyə biləcək. Bu da artıq hazırdır və mən artıq serviz eləyirəm. Hamısını da çağırıram ki, qonaq otağına ki, keçsinlər qonaq otağında yeməyə. Çünki xəngəl bilirsiniz ki, isti-isti yeyilir, soyandan sonra o elə də ləzzət eləmir. Yemək pişdi qızlar. İndi isə vaxt gəldi, çatdı paltar yuyan maşını təmizliyinə. Paltar yuyan maşını təmizliyini necə eləyirəm? ABC-ni götürdüm. Birinci bu rezinin içərisini, hər yerini tərtəmiz təmizləyəcəm. Yəni damestisindən. Damestis deyəndə ki, bunlar hamısı eyni şeydir. Yəni ki, ağzım sadəcə ilə öyrəşib damestis deyirəm. Amma ABC-dir. Bu dəfə mən də AC-ni almamışam. Bir də belə bir qubqadır. Bu qubqadan işlədirəm, qızlar, məsələn, işlədirəm, sorum atmam. Onu yenə maşında yuram, yaxşıca, xlorlu suda yuram. Sonra, bax, belə təmizlik işlərində işlədirəm. Yəni, elə bir ki, xeyləm işlədirəm də. Əvvəlcə, bu rezinləri, hər yerini tərtəmiz silirəm. Bir dəfə düzdür mən təmizlik işi aparmışdım. Sadəcə olaraq keçən səfər qızlar yenə istədilər ki, bəs paltar yuyan maşının təmizliyini göstərim. Amma əlimizdə belə əlcək olsa daha yaxşıdır. Sonra qızlar, keçən səfər mən bu hissəni əlim belənçə girmir içinə. Bu hissəni bu çəkin öz tərəfizə. Görəcəksiniz ki, orada nə qədər zirzibül var. Əvvəlcə sizə şifa edeyim. Necə təmizləyirəm, necə təmizləmirəm. Ondan sonra başlayayım işimə. Təmizli işimə. Birinci, bax, bu xlorla rezinin arasını, hər yerini təmizləyirəm. Sonra bu qapağın şüşəsini də sürtürəm. Damestinin qapağını bağlayıram. Ondan sonra ikinci etap məndə gəlir, çıxır. Bax, bu paraşok
tökülən yerinə. Mən bunu çıxardıram. Bunu, yəni çıxardandan sonra bu yuxarıdan hardan ki su gəlir, sonra o turbadan ki su axmır, oraları yaxşıca sürtürəm. Sürtəndən sonra yenə qapağını bağlayıram, yandırıram, yəni 95 dərəcəyə qoyuram. Yaxşıca qaynadıram. Yaxşıca yuyandan sonra ondan sonra keçirəm 3-cü etapdır məndə. Bax bu filtrə. Filtrin içərisini çıxardıram. Təmizləyirəm, suyunu axıdıram. Ondan sonra qapağını bağlayıram və son ən sonda bu qapağını yuyuram, kənarda yuyuram, qurudıram, qoyuram belə. Qurusun. Bu da mənim maşın təmizliyim olacaq. İndi isə başlayaq işimizə. İçərisinə unutdum. Biraz uksus töküm. Paltar yan maşını yudu qurtardı. Qapağını açıram ki biraz qurusun. Paltar yan maşın tokunu çıxartdım tokdan. Çünki bizi əgər bizi istəmiriksə, əgər biz istəmirsə bizi tok vursun, onu mütləq çıxartmaq lazımdır. Çünki burada su ilə təməsdə olacağıq. Burada belə bir şlanq var, bunu açırıq. Yudum, taxıram indi öz yerinə, hara lazımdır ora bağlayayım, möhkəm lazımdır bağlamaq ki su axıtmasın. Bilməm, Samsung modelləri belədir, başqa modelləri də bilmirəm necədir, amma Samsunglarda bax bu cürdür. Demək qızlar, bunu kim çıxarda bilmirsə, bax buradan basırsınız, çıxır.
Qızlar, buranı da içərisini sildim, təmizlədim. Sadəcə olaraq biraz ardıcılığı səhv elədim. Buranı təmizləmədim. Əlimdə əlcək var idi deyə buranın içərisini çıxarda bilmədim. Amma geri bıçaqla təmizləyərdim. Hamısını təmizləmişəm. İndi bir dəfə də maşını qoşacağam, qoy yaxalasın. Bütün burada nə ki zirzibillər var idi, təmizləmişdim. Onları hamısını yusun, aparsın. Bu qədər belə qızlar. Mən paltarya maşını qoşum və sizinlə sağollaşım. Ümid edirəm videonu bəyəndiniz. Əgər videonu bəyəndinizsə, like işarəsini basmağı unutmayın. Sağ olun. Allaha əmanət olun. Hələlik.